Formula 1-ə görə paytaxta rekord sayda azarkeş gələcək. Artıq Bakıdakı mərkəzi otellərin əksəriyyətində yerlər tam dolub. Grand Prix ilə bağlı ən son bilet alanlarsa Böyük Britaniya və Niderland vətəndaşlarıdır. Qeyd edək ki, 2023-cü il Formula 1 Azərbaycan Grand Prix-si 28-30 aprel tarixlərində başlayacaq. Yeniliklər barədə ətraflı əməkdaşımız Səbinə Şükürova məlumat verəcək. Bir neçə günə paytaxta Formula 1 yarışları keçiriləcək. Əvvəlki illərlə müqayisədə bu il biz 3 rekorda imza atmışıq. Birincisi, ölkəmizə ilk dəfə 100-dən çox ölkədən azarkeşlər gələcək. Nəzərə alsaq ki, dünyada 193 ölkə var, bu müsbət bir haldır. 2022-ci ildə ölkəmizə 1 milyon 600 mindən çox xarici ziyarətçi gəlmişdi. Bu, 2019-cu il rəqəmlərlə müqayisədə artıq 50% bərpa deməkdir. 2023-cü ilin ilk rübündə isə 369 mindən çox xarici ziyarətçi qəbul etmişik ki, bu da ötən ilin eyni rübü ilə müqayisədə 50% artım deməkdir. Yəni, tendensiya artıma və müsbət irəliləyişə doğru olduğunu göstərir. İkincisi isə yarışı izləmək üçün gələn xarici izləyicilərin sayının rekord həddə olması. Bu da öz növbəsində şəhər mərkəzinə yaxın olan hotellərin yarıdan çoxunun dolmasına səbəb olub. Mütəxəssislər bildirir ki, Formula 1 azarkeşləri adətən yüksək komfortlu, mərkəzdə yerləşən və şəbəkə hotellərə üstünlük verirlər. İnandırım sizə ki, bu illər biz bunu gördük ki, dünyanın hər bir ölkəsindən, Avstraliyadan tutmuş, Şimali Amerikadan, Azərbaycana Formula 1 marağında olan qonaqlarımız gəlir və müddətdən deyərkən adətən 4-5 gecə müddətində qalırlar. Əlbəttə ki, Formula 1 servis göstərən, xidmət göstərən şirkətlər isə ən azı bir həftə 10 gün qalırlar. Üçüncü rekord isə əvvəlki 6 illə müqayisədə bu il biletlərin 90%-nin artıq satılmasıdır. Biletlərin qısa müddətdə satılmasına səbəb isə... Biz sprint yarışının Azərbaycanda keçirilməsini elan etdikdən sonra çox maraqlı artım izlədik, maraqlı tendensiya izlədik. İkinci növbədə düşünürəm ki, bizim trekin konfigurasiyası 7-8-9-cu döngələrdən söhbət aça bilərik. Məhz Qoşa Qala qapısının yanından keçən ən Formula 1-in tarixində və Formula 1-in hazırki təqvimində ən dar bölgədir. Və maksimal sürət həddinə çatmaq üçün dəniz kənarı Milli Parkın yanından keçən düz bölgədən söhbət aça bilərik. Qeyd edək ki, mövsümün ilk sprint yarışı aprelin 28-dən 30-una dək keçiriləcək Azərbaycan Qran Prisində baş tutacaq. Səbinə Şükürova, Qadir Əliyev, Zaur Axamir, İTV Xəbər.